Elmlər metrosu mənə lap tələbəçilik illərimi xatırlatdı. Amma məsələ başqadır. Elmlər metrosunun çıxışında buradan hardasa bir 200 metr qabaqda həyət evi satıram. Həyət evin qiyməti bilirsiniz nə qədərdirsə? 210 min manat. Allah and olsun. Belə bir şey yoxdur. Gedək baxmağa. Gedək. Əziz kanal izləyiciləri, bura Elmlərdir. Elmlər metrosunun yanıdır. Bax, gördüyünüz o küçənin axırında, o hündür binanın arxası Elmlər metrosudur. Mənim sizə burada həyət evi təklifim var. Çox maraqlı bir təklifdir. Bax, burada deməli 6 sot, sənəd üzərində 287 kvadrat bir həyət evi ümumilikdə də satıla bilər. İçərisində bir 70 kvadrat ayrı da satıla bilər. Əvvəlcə mən sizə ümumi satış barəsində deyim. Bu həyətin bu girişindən arxadakı ağacın yanına bax bu endə bax hardasa bax bura qədər. Bu hissəyə qədər işıq stolbasına qədər bu endə 287 kvadrat sənəddə 6 sotda torpaq sahəsi dövlət istifadə olmaqla sizə kvadratı 3000 manatdan verə bilərik. Yəni burada razılıq da var, sakinlərin razılığı var. Siz alsaz bu 6 sotu Elmlər kimi bir yerdə istəsəz yaşayış sahəsi, istəsəz qeyri-yaşayış sahəsi, nə etmək istəyirsiniz, özünüz bilərsiniz. Mən sadəcə təklif edirəm sizə. Və bir də istəsəz, içəridəki 70 kvadratın ayrı satışı var. Mən sizə indi 70 kvadratı göstərim, buyurun. Bax, gördüyünüz bu giriş hissədən gələndə mən sizə satışda olan 70 kvadratı da belə göstərim. 3 otaqlı evdir. Bax, gördüyünüz bax bu 3 otaqlı evdir. Bu da belə padvalıdır. Bunu ayrı da satışı mümkündür. Sənədi çıxarışı görmüşəm, var. Sadəcə məsələ nədir? Burada torpaq sahəsi dövlət istifadədir, amma tikinti özəldir. Tikinti xüsusi mülkdür və 70 kvadrat bu evin kvadratı 3000 manatdan təklif olunur. Əgər sizə maraqlı olarsa, buyurun zəng eləyin, mən daha ətraflı məlumat verim.